ABŞ-də dəvət olunur. Çəkisərli 5 şlaqnamədə olan güləşdə Qırmızı Geyimdə Nərman İsrafilov Rusiya, Göy Geyimdə Yaşar Əliyev Azərbaycan. On mat A, please welcome Nərman İsrafilov from Russia, Yaşar Əliyev from Azərbaycan. Sidi şeyinde Rusya güneşçi Alan Kugayev galip geldi. On mat C, the winner is Alan Kugayev from Russia. Sidi şeyinde dəvət olunur. Çekisi 120 kilogramada olan güneşçiler. 4'te 1 final görüşü. Kırmızı geyimde. Yorgi Sakantiridze, Gürcistan. Göy geyimde Aslan Cevişov, Azerbaycan. On mat C, please welcome wrestlers under 120 kilos for quarter finals. In red singlet, Yorgi Sakantiridze from Georgia. Aslan Cevişov from Azerbaycan. Oh!